Əziz qızlar və yüksələn bürcü qız olanlar, hakim planetiniz Merkuri noyabr ayında iki yerdə olacaq. Bu o deməkdir ki, sizi sürətli və aydın bir ay gözləyir. Ən çox istədiyiniz bu deyilmi? Siz artıq hər şeyi planlaşdırmış birisiniz. Planlarınızı daha intensiv və diqqətlə edəcəksiniz. Razılaşmalar və əməkdaşlıqlar gündəminizdə ola bilər. Birlikdə iş görəcəyiniz insanlardan və ya yaxın ətrafınızdakı insanlardan bəzi açıqlamalar eşidə bilərsiniz. Nədənsə sizə deyilməyən bəzi məlumatları öyrənə bilərsiniz. Etibarlı danışmaq və düşünmək sizə üstünlük verəcək. Bunlara bağlı qalmaq əvəzinə diqqətinizi özünüzə yönəltməli və zehni genişləndirən zəhər kimi ideyalarla həyatınıza bir şey əlavə etməyi seçməlisiniz. Sizi yeni layihələr, təşəbbüslər və məsuliyyətlər gözləyir. Görüşdüyünüz insanları daha diqqətli seçmək, səmimi və etibarlı dostluqlar qurmaq istəyə bilərsiniz. Öyrənməli olduğunuzu qaçırmayın.